Zərdabda uğurluqda şübhəli bilinən 3 nəfərlik qrup üzvləri saxlanılıb. Onlar qabaqcadan əlbir olaraq avqustun 29-da saat 24 radələrində Zərdab-Ağcabəd avtomobil yolunun sağ tərəfində yerləşən Məlikli yarımstansiyasının həyətindən 1500 manat dəyərində elektrik naqillərini uğurlayıblar. Həmin elektrik naqillərini idarədə işləyən Saatın rayon sakini Alışov Nərman Əlfağa oğlu və İmşil rayon sakini Feyzullayev Sərraf Zahir oğlu Zərdab rayon sakini Şirinov Akif Əkbəl oğlu ilə qabaqcadan əlbir olaraq bir qrup şəxs təşkil edərək 29 avqust 2019-cu il tarixdə gecə saat 24 radələrində oğurlayaraq gətirib Zərdab şəhərində Zərdab şəhər sakini Arazov Zöhrab Kərəm oğluna 60 manata sataraq qazanc əldə etmişlər və öz pulu öz aralarında bölüşdürmüşlər. Hər üç şəxs tərəfimizdən şübhəli şəxs qismində saxlanılmış, barələrində cinayət işi başlanmış, hazırda ibtidai istintaq davam etdirilir. Faktla bağlı araşdırma aparılır. Xanım Nağıyıba Adil Ağayev, Əfqan Poladlı, Azərtəlç, Zərdab.